Dinler. Bugünkü dersimiz 8-ci sinif Azərbaycan dili dərsliyindən Qaranquşların nömrü 6 aydır mətnindən sonra gələn dil qaydaları, dil qaydalarına aid olan tapşırıqların izahı olacaqdır. Bunu bir izləyicimin xahişi ilə hazırlamışam bu dərsi. Əgər sizin də hansısa bir dərslə, dil qaydalarına aid, hansısa tapşırıqlarla, testlərlə bağlı izahını vermək istədiyim dərs varsa, buyurun müraciət edin, canla başla izahını verərəm. Başlayaq. Tapşırıqlarımız başlayır dil qaydalarına aid 6-cıdan. Mətindən frazeoloji birləşmələri seçin və onların qarşılığını tapmağa çalışın. Frazeoloji birləşmələr sabit söz birləşmələri adlanır. Söz birləşmələri məcazi məna kəsb edib etməməyinə görə iki yerə bölünür. Sabit söz birləşmələri, digər adı frazeoloji birləşmə və sərbəst söz birləşmələri. Sabit söz birləşmələrinə də sözlər dildə, ümumiyyətlə sabit söz birləşmələri, frazeoloji birləşmələr dildə hazır şəkildə mövcud olur. Onları biz sonradan yaratmırıq. Frazeoloji birləşmələr birləşərkən, yəni sabit söz birləşmələrinin tərkib hissəsində olan sözlər həqiqi mənadan uzaqlaşaraq, məcazilik qazanaraq, məcazi məna kəsb edərək birləşirlər və bir anlam ifadə edirlər. Cümlə üzvü olarkən sadə olurlar quruluşuna görə. Deməli, indi isə gələk frazeoloji birləşmələri mətində olan cəsarətini toplayıb, hünərlənib, cəsarətlənib mənasındadır. Ruhdan düşmədi. Ruhdan düşmək, bədbinləşmək, əli boşalmaq, əlləri yanına düşmək mənasında işlənir. Fikrindən dönmək istəmirdi. Burada fikrindən dönmək, fikrindən daşınmaq, fikrini dəyişmək anlamındadır. Özündən çıxartdı. Özündən çıxmaq, hirslənmək, qəzəblənmək, üzü dönmək, qan beyninə vurmaq deməkdir. Əl çəkmək, tərk etmək, uzaqlaşmaq, vaz keçmək mənasındadır. Gözə dəymirdi, yəni gec-gec görünürdü. Fürsəti əldən buraxdın, şansı qaçırtdın deməkdir. Fürsəti fövdə verdin deməkdir. Yaxşı vaxt keçirtmək, gün keçirtmək, yaşamaq anlamındadır. İş işdən keçmişdi. Məsələnin vaxtında, məsələdən elə bil vaxtında bir şeydən xəbər tutmursan və iş işdən keçir bu anlamdadır. Yəni, olan olur, torba dolub, atalar sözündə deyə bilərik. Yəni, gecikdiyindən problemin həlli mümkünsüzdür artıq. Təskinlik vermək isə sakitləşdirmək, dərdinə şərik olmaq, ürək-dirək vermək, toxtaqlıq vermək deməkdir. Frazeoloji birləşmələr dildə qarşılığı bir sözlə ifadə oluna bilir, ancaq onu sinonimliyindən danışarkən görək qarşısındakı da frazeoloji birləşmə olsun. Tapşırıq 7-də soruşur ki, qiymət sözünün müxtəlif aspektlərdən izah etməyə çalışın. Burada mətindən sonra Cabir Növruzun şeiri var və şeirdə deyilir ki, bir arzum var, ay adamlar, qoyun deyim, sağlığında qiymət verin insanlara. Burada qiymət verin mənası mətindən uyğunlaşdırsaq, Qaranquşun dostluğuna qiymət verməyən adam var idi mətində. Və qiymət ümumiyyətlə nə deməkdir? Leksik mənasına görə qiymət bir şeyin, əmtənin pul vahidləri ilə ifadə olunan dəyəri deməkdir. Amma qiymət vermək anlamında burada bir məcazilik var. Dəyərləndirmək mənasını verir. Kiməsə insana pulla əmtə olaraq nəzərdə tutmur. Yəni, onun dəyərini bilmək, qədrini bilmək anlamındadır. Növbəti tapşırığımız 8-ci tapşırıqda mətində altından xətt çəkilmiş cümlələrdə söz və söz birləşmələrinin sintaktik vəzifəsini müəyyənləşdirin. Təyinin hansı cümlə üzvünü izah etdiyini deyin. Birinci cümləmiz, Qaranquş ikinci mərtəbədə yaşayan və pəncərəsi küçəyə baxan bir adamla dost olmaq istəyirdi. Həmişə cümləni sintaktik təhlil edərkən, cümlə üzvlərini ayırarkən çalışın, xəbərdən başlayın. Sual veririk, nə edirdi, istəyirdi, xəbər, kim, Qaranquş, yəni nə, Qaranquş, mübtəda. Nə istəyirdim? Qeyri-müəyyən vasitəsiz tamamlıq var. Adamla dost olmağı. Yəni, adamla dost olmaq istəyirdim. Əsərlə ifadə olunub. Hansı adamla, necə adamla? İkinci mərtəbədə yaşayan, bu birinci təyin, pəncərəsi küçəyə baxan adamla. Bu təyinlər adamla dost olmaq məsələr tərkibinin birinci aslı tərəfi olan adamla sözünü, isimlə ifadə olunan adamla sözünü təyin ediblər. İkinci cümləmiz, adam bərk məşğul idi. Necə idi? Nə cür idi? Məşğul idi. Xəbər, kim? Adam, mübtəda. Nə
tərzdə məşğul idi, necə məşğul idi, bərk məşğul idi, zərflik. Bu cümləmizdə təyin olmadığından ona ayrı tapşırıq deməyəcəyik. Balaca qaranquş fikrindən dönmək istəmirdi. Nə etmirdi? İstəmirdi xəbər. Kim? Yəni nə qaranquş mübtəda? Nə istəmirdi? Fikrindən dönmək. Yenə qeyri-müəyyən vasitəsi tamamlıq. Burada frazeoloji birləşmə ilə ifadə olunub. Daha doğrusu, yəni frazeoloji birləşmə məsəl şəkilçisi qəbul edib. Və hansı qaranquş? Balaca qaranquş. Balaca sözü sifətdir. Təyin rolundadır. Və aiddir isimlə ifadə olunmuş qaranquş sözünə mübtədaya. Digər cümləmiz belə gözəl fürsəti əldən buraxdın. Nə etdin əldən buraxdın? Nəyi fürsəti? Hansı fürsəti? Gözəl fürsəti və belə fürsəti. Belə və gözəl sözləri qeyri-həmcins təyinlərdir. Gözəl sifət belə isə işarə əvəzliyidir. Tamamlığa fürsəti sözünə aiddirlər. Axırda dözmədi və dərdini dünya görmüş bir qocaya açdı. Dərdinə, deməli, dözmədi, nə etmədi xəbərdir, nə zaman axırda zərflikdir, dərdini açdı olacaq xəbər, kimə qocaya tamamlıq, hansı qocaya dünya görmüş, bu da təyin, təyin aiddir sifətə, isimləşmiş sifətə, qocaya sözünə. Digər tapşırığımız, tapşırıq 9, təyinləri ixtisar etməklə mətni köçürün, sonra hər iki mətni müqayisə edin. İllərlə yanaşı yaşamış, ocağında közü olmayanda közü, təhnəsində çörəyi olmayanda çörəklərini paylaşmış iki qonşu var idi. Burada, deməli, illərlə yanaşı yaşamış təyin, ocağında közü olmayanda közü, təhnəsində çörəyi olmayanda çörəklərini paylaşmış ikinci təyin, iki, üçüncü təyindir. İllərlə yanaşı yanaşmışla, ocağında közü olmayanda közü, təhnəsində çörəyi olmayanda çörəklərini paylaşmış. Bu həmcins təyinlərdir. İki isə onlarla qeyri-həmcinsdir. Amma bunları yığışdırarsaq cümləmiz belə olacaq. Qonşu var idi. Xeyirlərində, yaslarında ortada olan səpərlərini sökmüşlər. Həyəti həyətə qatmışlar. Sevinci, hüznü birlikdə yaşamışlar. Ortada olan sözü, xeyirlərində, yaslarında ortada olan. Deməli, daha doğrusu, ortada olan sözü olacaq təyin, nəyi sökmüşlər çəpərlərini, hansı çəpərlərini, ortada olan çəpərlərini, onu yığışdırarsa xeyirlərində, yaslarında çəpərlərini sökmüşlər, həyətə qatmışlar, sevinci yüzünü birlikdə yaşamışlar şəklində olacaq. Bir gün azğın düşmən kəndə girir. Azğın sözü təyindir. Bir gün düşmən kəndə girir. Qonşunun birində xəstə qoca, körpə uşaqlar, o birində isə özlərini xilas etməyə fiziki gücü olanlar var idi. Burada təyin xəstə və körpə sözləridir. Qonşunun birində qoca uşaqlar, o birində isə özlərini xilas etməyə fiziki gücü olanlar var idi şəklində olacaq. Bu cümlədə fikir verərsək, əgər qoca sözü sifətli isimləşib və feili sifətli isimləşib, o birində isə özlərini xilas etməyə fiziki gücü olan insanlar desəydi, onda feili sifət tərkibini təyin götürərdik. Amma aid olduğu isim yoxdur deyə onun yerinə keçib və isimləşib, cəm şəkilçisi də qəbul edib. Ona görə də onu təyin götürmür, o cümlədə mübtəda olacaq. Ağlar gözlə, böyük dərdlə evlərini tərk etmək istərkən birdən ailə böyüyünün yadına xilas olmağa, uzaqlaşmağa gücləri yetməyən qonşusu düşür. Deməli, burada... Deməli, xilas olmağa, uzaqlaşmağa gücləri yetməyən. Hansı qonşu? Xilas olmağa, uzaqlaşmağa gücləri yetməyən qonşu təyin olur. Onu götürərsək, ağlar gözlə, böyük dərdlə evlərini tərk etmək istərkən, burada ağlar gözlə və böyük dərdlə sözünü deməli, cümlədə ağlar göz və böyük dərd sözündə daha doğrusu ayırmırıq, təyin götürmürük. Çünki ağlar gözlə, böyük dərdlə evlərini tərk etmək istərkən feili bağlama tərkibi də hamısı birlikdə. Feili bağlama tərkiblərində, ümumiyyətlə feili birləşmələrdə asılı tərəf, onların içində olan əlamət bildirən sözlər, ümumiyyətlə tərkibə daxil olan sözlər ayrılıqda təhlil olunmur.
Burada ağlar gözlə böyük dərdlə evlərini tərk etmək istərkən birdən ailə böyüyünün yadına qonşusu düşür şəklində olur təyini yığışdıranda. Xilas olmağa, uzaqlaşmağa gücləri yetməyən sözün demirəm, çünki o təyindir. Dayanın, qonşumuz qaldı. Yaşayacaqsa bir yaşayacaq, öləcəksə bir öləcəyik. Qocanı qucağınıza götürün, uşaqları kürəyinizə alın. Biz onları düşmən əlində buraxa bilmərik. Burada bu qədər yerdə heç birində təyin olmadı. Onlar bizim axirət qonşularımızdır. Burada da yoxdur. Bizim axirət qonşularımız parçalanmır. İsmi birləşmənin içində də axirət sözü. Ona görə parçalanmırıq. Üçü birlikdə gedir. Bu sevincini, kədərini bir yaşayan, həm vətənlərinin ölümünə yol verməyən qonşuların birliyi, həmrəyliyi idi. Deməli, bu qonşuların birliyi, həmrəyliyi idi şəklində desək, təyini götürmüş olacağıq. Çünki təyin sevincini, kədərini bir yaşayan, həm vətənlərinin ölümünə yol verməyən fe'li sifət tərkibi ilə tərkibləridir həmcins təyinlər. Növbəti tapşırıq dil qaydalarına təyinlərin nitqdə roludur. Təyin ikinci dərəcəli cümlə üzvüdür. İsimlə və ya isimləşən söz və söz birləşmələri ilə ifadə olunmuş üzvləri təyin eləyir, izah eləyir. Təyinin sualları necə, nə cür, hansı, neçə, nə qədər, neçəncidir. Təyin sifətlə, sayla, əvəzlik, əsasən də işarə və təyin əvəzliklərlə, sifətləşən zərflə, deməli, sifətləşən zərflə ifadə oluna bilir. Bəzi feili sifət tərkibləri ilə, qoşmalı sözlərlə də, hətta sifətləşən isimlə də ifadə oluna bilir. Təyinlər digər cümlə üzvləri kimi quruluşca iki yerə bölünür. Təyinlər, deməli, bunlar hansılar olacaqdır? Sadə təyinlər və mürəkkəb təyinlər. Sadə təyinlər nitq hissələri ilə bir sözlə ifadə olunur. Mürəkkəb təyinlər ifadə olunur söz birləşmələri ilə. Məsələn, sifətlə ifadə olunan sadə bir təyin deyək. Qoca kişi parkda gəzirdi. Burada kişi sözünə aid olan qoca sifətlə ifadə olunmuş sadə təyindir. Mürəkkəb təyinə misal desək, məsələn deyirik ki, məktəbin direktoru Vaqif Nəcəfov bu gün məzuniyyətə çıxırdı. Burada məktəbin direktoru sözü ikinci növ təyini söz birləşməsidir, daha doğrusu üçüncü növ təyini söz birləşməsidir və təyindir. Məsdər tərkibləri, feili bağlama tərkibləri təyin olmur əsasən, amma bəzən istisna olaraq məsdər qoşmalarla ifadə olunanda təyin ola bilirlər. Sonra təyin həm digər ikinci dərəcəli cümlə üzvlərindən onunla fərqlənir ki, təyin nəinki baş üzvləri, hətta digər köməkçi ikinci dərəcəli üzvlərə də aid olur. Hətta təyin təyinin özünü də təyin eləyə bilər. Və aid olduğu cümlə üzvlərinə yanaşma əlaqəsi ilə bağlanır təyinlər. Dərsimiz bu qədər. Ümid edirəm ki, faydasını gördünüz, görərsiz. İnşallah nə arzunuz, istəyiniz olsa buyurun, müraciət edin. Kanala abunə deyilsinizsə, abunə olmağınızı xahiş edirəm. Paylaşmağınızı, digər məktəbli yoldaşlarınıza tövsiyə etməyinizi, hansı dərsin, hansı dil qaydasının və yaxud da test kitablarından testlərin izahını istəyirsinizsə buyurun, yazın. Vaxt tapdıqca onları da izah etməyə çalışacağım. Sağ olun, gələn dərslərə qədər.